afariye, der afariye, der. Su gələr ey afariye, der. Dünya bir ey pəncərədir, hər gələn ey baxar ye, der baxar ye. Mənim ömrümün mənası, sizə deyim ki, xalqımın hərb tarixini yazıb ortaya qoymaq. Düzdür, bu sahədə mən müəyyən işlər görmüşəm. 32 kitab yazmışam, onlardan 26-sı çap olunub, qalanı isə maliyyə olmadığına görə gördüyümüz qovruqlarda yatıb qalır. Mənim yatır, mənim dururlar. Məsələ burasındadır ki, hərb tarixi haqqında mən 22 kitab yazmışam. Güllələnmiş Azərbaycan generalları, 20-ci ildə Qarabağ döyüşləri, sonra ilk hərbi təyirətçi Fərruxa Qayıbov, tam artilleriya generalı Səməd bəy Mehmandarov, birisi də Mehmandarovun əvəzi yoxdur. Onu ayrıca kitab ona görə yazmışam. Sonra general Ələğa Şıxlinski ömrü, bir üç il bundan qabaq çap olunubdur. Mən hələ jurnalistikada oxuyanda Səməd bəyə çox böyük hörmətim var idi. Hətta balaca vaxtı kəndimizin gəlib kəndimizdən keçəndə Səməd bəyi görmüşdüm. Məndən yol soruşmuşdu. Ona görə mən ayrıca bir hekayə yazmışam. Mən vurğunu görmüşəm. Bununla mən ədəbiyyata gəldim. Universitetdə tələb olanda belə bir hekayə yazdım. Mən vurğunu görmüşəm. Sonra elə oldu ki, İsmail Şıxlı rəhmətli dedi ki, bəlkə müəyyən şeyləri sən Səməd bəyin barədə araşdırasan. Gözümü araşdırım da nə deyirəm ki, Moskvada 1953-cü ildə məşhur gürcü yazısı, tarixi romanlar müəllifi Konstantin Qamsakhurdiyə ilə Səməd bəyin görüşəndə Qamsakhurdiyə fəxrlə Səmədə deyib ki, Səməd, sənin baban vəkil Alağa, sənəti vəkil olduğuna görə adı Alağadır. Bəs Alağa 18-ci əsrdə Gürcü çarı 2-ci İraklinin 7 vəzirindən biri olubdur. Yəni eşi yağası olubdur. Molla Pənəf Vaqif kimi. Mən düzü bununla maraqlandım ki, bunu tapacağım. Məndən Gürcüstana ezəmiyyətə getdim. Ezəmiyyətə getdim, o vaxtı Səmədurunun yaxın dostu Karajdenovç Kaladze mənə çox yaxın kömək elədi. Mən kartotekada başladım xalqımızın oğlanların haqqında material axtarmağa. Gördüm ki, ilahi, bu kartotekalarda nələr yoxdur Azərbaycan oğulları haqqında. Məsələ, Hüseyin xan Naxçıvanskinin atası General Kəlbalı xan Naxçıvanski haqqında. Sonra Mustafa Qarif Şıxlinski haqqında mayor olubdur. General Ərəblinski haqqında, General İbrahim Ağa Vəkilov haqqında sənədlər gördüm. Mən bunları sifariş verdim. Biz də hər puldan paradan verdim, bunların şəkilində çıxartdım. Və bütün Gürcüstandan geri qayıdanda bütün yol boyu fikirləşdim ki, mən bu hərbçiləri yazacağım. 1801-ci ildə demək, Ruslar Qafqaza yürüş eləyəndə ilk hərbçi kimi Səməd ağa qasıblı olub. Çox qoçaq bir adam olubdur. Generallıq ala bilmir. Mayora qədər gəlib çıxıb. Amma ilk general leytantımız Bakıxanov qardaşlarından Cəfər Qulağa Bakıxanovdur. Sonra isə bunu dalıca gəlir Borçalı Yadigarovları. Bunlar, bilirsiniz, Azərbaycanda, mən o kitablarımda da vermişəm, Azərbaycanda təkcə ali təhsilli, ziyalı həkimlər, mühəndislər, müəllimlərlə yanaşı çoxlu ziyalı hərbiçi nəsillər də olur. Məsələn, kimlər də olar? Qacarlar nəsli. Təkcə Şahzadə Bəhmən Mirzə Qacarın 21 oğlundan 8-i general idi. 22 nəfər isə artıq polkovnik keçmişdi. Nəvə, nəticə. Birisi bunu saymaqla, tədqiq eləməklə də qutarmaq olur. Mən neçə ildir bununla məşğulam. Ayrıca kitabım da çıxıb. Qacarlar adlı kitabım da çıxıbdır. Amma gene görürsən ki, arxiv sənədlərində bunları üzə çıxır. Bunlar. Özə çox mərd birində. Təmiz, sırf azərbaycanlıdır bunlar. Baxmayaraq ki,
Rus sənədlərində, keçmişdə, indinin özündə də onları yazırlar Persitski prinsi. Axı bunlar milliyyətçi Azərbaycanlıdır. Abbas Mirzə, Şahzadə Abbas Mirzə Azərbaycanlıdır. Ağa Məhəmməd Şah Qacar özü Azərbaycanlıdır. Bax, o şəkli olan İbrahim Ağa, yeganə topoqraf general İbrahim Ağa vəkil o vaxtda yazın verdilər. Sonra Kəlbalı xan Naxçıvanski haqqında yazın verdilər. Bir də general Ərəblinski, Hacı Zeynal Mütağıyevin qaynatası olubdu. Balakişi bəy Ərəblinski verdilər. Çox yaxşı. Mən daha da, necə deyərlər, rus demiş, xoda düşdüm. Port Arturun Azərbaycanlı qəhrəmanları adlı bir yazı yazmışdım. Komunist qəzeti cəsarət elədi, bunu verdi. İndiyə kimi bizim xalqa məlum idi ki, yalnız güya Port Arturda Əlağa Şıxlinskinə mehmandar oluruşub. Xeyr. 30-dan çox orada hərbiçilərimiz, generallarımız, Seyxan Naxçıvanski vuruşub, Qacar qardaşları vuruşubdu, Feyzullah Mirzə Qacar general olubdu. Milli ordu yaradılıbdı 1918-ci il dekabrın 15-də. 25-də isə Mehmandarov gəldi, nazir kürsüsündə oturdu. Nazir kimi əyləşdi. Şıxlinski də onun mavini təyin olundu. Məsələ burasındadır ki, il yarım davam edib bizim ordunun fəaliyyəti. 18-ci ildən 20-ci ilin aprelinə kimi. 21 generalımız olur. 20-ci ilə qədər 69 generalımız var bizim. 69 nəfər. Amma Sovet dövründə 70 ildən çox Ruslar bizə deyiblər sizin cəmi 2 generalınız olubdur. Bəs bu generallar niyə bizə çıxmayıbdır? Ona görə bizə çıxmayıb ki, Ruslar bunu arxivlərdə saxlayıblar. İstər Peterburq, istər Moskva, istər Tiflis arxivində daha doğrusu, daha güclüdür. Üstünə möhür vurublar. Savirşəni sekretlə, tamamilə məxvidir. Mən indi ona qayıdıram. Bu generalları mən haradan tapdım, necə tapdım? Və mən 161 Cümhuriyyət dövrünün qovluğunu başladım araşdırmağa. Bax, bu kitablar oradan yarandı. Kitablarının arxivlərinin sirri açılır, sonra 20-ci ildə Qarabağ döyüşləri. Bu kitablar oturub bunları uydurmaq hanım mümkündür, qəti mümkündür. Bunların o general haqqında mən o vaxt yazıram ki, bunun sənədlərini tapıram, foto şəklini tapıram. Bizim 37-ci ildə birisi nə qədər general? Bəli, güllələnmiş generallar oradan çıxır. Hətta 20-ci ildən, demək, 47-ci ilə qədər, 20-ci ildən 47-ci ilə qədər bizim 21 generalımızı gülləliyiblər. General elə belə yetişmir. Məsələn, bolşeviklər gələn günün səhərsi 12 generalımızı gülləliyiblər. Burada mən göstərmişəm kitabın hamısını. Axı, general elə şeydir ki, 50 ildən sonra yetişir. 50 ilə zorla yetişir. Çoxsa da ala bilmir generalı. Vəkilovlar nəsrin çoxlu hərbçi yetişdirirdi. Bakıxanovlar bayaq qeyd elədi. 4 general var Bakıxanovlardan. Talışxanovlar generallar yetişdirirdi. Hərbçi, çoxlu hərbçi olubdur. İlisu hakiminin, Daniyal bəy İlisunun nəsli, Əhməd ağanın nəsli çoxlu hərbçilər yetişdirirdi. Bundan başqa Yadgarov qardaşlarında 4 general var. Bunlar hamısı tarixi sənədlər əsasında. Mən bu 20-ci ilə qədər 69 Azərbaycanlı generalı mən boş yerdən eləməmişəm. Azərbaycan ordusu güclənməyə başladı. Mehmandarov dekabrın 25-də gəldi, nazir kürsüsündə əyləşdi. Səhərisi əmr olundu general-leytenant Əliağa Hacı İsmailoğlu Şıxlinski nazir mavini təyin olundu. İdarələr yarandı. Hərbi məktəblər açıldı Gəncədə. Hətta demək, hərbi dəmir yol məktəbi, hərbi şəfqət bacısı məktəbi, hərbi məktəb, kadet korpusu yarandı. Bütün hərbiyə hansı demək, Manchuriya ordusunu Əliağa Şıxlinski əsas götürür. Ordunun layihəsini verir. Əliağa Şıxlinski yazım, onu mən arxivdən tapdım. Layihədə göstərir ki, ordu necə olmalıdır. Mehmandarov bir aydan çox bütün cəbhələri gəzdi, tərtərə getdi. Bütün qoşunları, qoşun növlərini, alayları, vızvodları, hamısını, çavuşları, hamısını yoxladı. Gördü ki, yox, xalq doğrudan da ordunu istəyir. Onda Mehmandarov bir nazir kimi xalqa müraciət elədi.
yazıb ki, o müraciəti mən tapıb, kitabımda da vermişəm. Yazır ki, bugündən Azərbaycan milli ordusunun təməl daşı qoyuldu, yəni 25-dən. Heç bir silkindən, yəni bəy, xan, Zədagən oğlu, Knyaz oğlu olmağına baxmayaraq, hamı orduya çağırılacaqdır. 18 yaşından 25 yaşına qədər. Amma könüllü gəldi. 1920-ci il aprelin 27-sindən 28-də keçən gecə bolşeviklər demək Azərbaycanı istila elədilər və kim də deyir ki, Azərbaycan ordusu güya vuruşmayıb, yalan şeydir. Rəhmətli Ziya Bunyatov, görkəmli alimimiz, Sovet İttifaqı qəhrəmanı, özü də yazıbdı onu ki, Samurda, daha doğrusu Xaçmazda bizim o vaxt birinci piyada diviziyamız yerləşirdi. Komandanı da, bax bu kişiydi, İbrahim ağa, Musağoğlu, Subov, general mayor idi. Çox cəsur bir general olub, Port Arturda döyüşü, Birinci Dünya Müharibəsində general almışdı. Buradan bu ordudan heç nə almıyor, çünki hər şey var idi və cəsur bir adam olub. İyunun 14-də güllələdilər bunu. Bunun, demək, orada yerləşən diviziyasının, nə bilim, 3000-ə yaxını demək olar ki, Samur sahilində Qızıl Orduya qarşı vuruşub, bunların meydinin üstündən keçiblər. Uzun illər keçəndən sonra Azərbaycan ordusunu yaranmaq üçün təşəbbüs göstərildi. Bu barədə əlbəttə nə Bərşadlının, nə xalqımızın başqa oğullarının xidmətini danmaq olmaz. Lakin bu ordunun yaranmasını səhvən 9 oktyabrdan götürürdülər. Və mən yığıncaqların birində çıxış elədim. Rəsmi məktub yazdım ki, əgər Cumhuriyyət hökumətinin 80 ilini keçirirsinizsə, axı Cumhuriyyət hökumətinin ordusu da olubdu. Bunu da 80 ilini keçirilməlidir, sənət yoxdur. Mən onda Tiflisə getdim. Tiflisdən rəsmi sənət tapdım ki, 1918-ci il, demək, iyunun 26-sında Zaqafqaziya komissarlığı, Zaqafqaziya Seymi rəsmi qərar veriblər ki, azərbaycanlılardan ibarət kol ordu, yəni nizami ordu yaradılsın, onun da başında general-leytenant Əliağa Şıxlinski olsun. Və bunun, bu sənədlər tapılandan sonra, Allah rəhmət eləsin, ümumilli liderimiz Heydər Əliyev hakimiyyətə gələndə bu sənədi təqdim elədilər ona. Bu sənəd əsasında dedi ki, 9 oktyabr ləğv olunsun, götürülsün. Axı biz tarixi dayazlaşdırırdıq 9 oktyabrına. Hərb tariximiz niyə dayazdırışmalıdır? Və ona görə 80 illiyini 98 ildə keçirdik və Azərbaycan ordusu doğrudan da bugün torpağını, millətini qorumağa qarant yadır. Ən böyük arzum güllələnmiş Azərbaycan generalları kitabımı rus dilinə tərcümə etmişəm. Böyük kitabdır. Onun çapını görüm. Ölməyim. Ən böyük arzum odur ki, general Əliağa Şıxlinski kitabımı yenidən işləmişəm əlavələrlə. Onu görüm. Ən böyük arzularımdan biri odur ki, mən uzun müddət arxiv sənədləri əsasında Mikhailo Şöhrətdir Azərbaycan adlı Mehdi Hüseynzadə haqqında kitab yazmışam. Mehdinin bütün silahdaşları ilə görüşmüşəm. Cavad Həkimli ilə, Gölçaylı Qədir İskəndər ilə, Qubalı Rıza Orucu ilə, bütün silahdaşları ilə görüşmüşəm. 5 ildən çoxdur bu da mənlə yatır, mənlə durur. Maliyyə məsələsinə görə qalıbdır belə. Bunları görmək istəyirəm.